107.7 Авто FM. Sizin yollarınızın radyosu. Авто 80'lerin kiti FM. 90'ların kiti Авто. Bütün dillerin kiti FM. En yeni hitler. Dayanacak efirdedi. Salam, axşamınız xeyir olsun əziz dinləyicilər. Bakı vaxtı ilə saat 17:00-dır. Bu gün may ayının 15-idir. Həftənin cümə günüdür. Sizinlə mənəm Rauf və siz Bakı Nəqliyyat Agentliyinin dayanacağındasınız. Həftənin cümə günüdürsə, deməli dayanacaq efirdədir. Dayanacaq isə efirdədirsə, deməli Bakı Nəqliyyat Agentliyi tərəfindən təqdim olunan mütəxəssislə biz sizin suallarınıza cavab verəcəyik. Əlbəttə ki, hər zaman olduğu kimi də mövzumuz var. Mövzu ətraf da fikirlərimizi bölüşməyə hazırıq. Mövzunu isə sizin diqqətinizə çatdırım. Mövzumuz. Bugünkü mövzumuz paytaxtın ekoloji durumuna təsir edən amillərdir. Əsasən də biz hava keyfiyyəti indeksi ilə bağlı Bakı Nəqliyyat Agentliyinin gördüyü tədbirlərdən danışmağa bugün üstünlük verəcək. Qonağımız isə Nahid Quliyev, Bakı Nəqliyyat Agentliyinin İctimaiyyətlə Əlaqələr Sektorunun əməkdaşı, Strateji İnkişaf və Maarifləndirmə Şöbəsinin İctimaiyyətlə Əlaqələr Sektorunun baş məsləhətçisi, Könüllülərin koordinatoru, BDU-nun, ADU Universitetinin və Avropa Kolejinin proqramlarının məzunu, yerli və beynəlxalq təşkilatlarda 10 ilə yaxın iş təcrübəsi vardı. Nəqliyyat sahəsində xüsusilə maarifləndirmə yönümlü layihələrin müəllifi və icraçısı. Bəli dostlar, beləliklə qonağımızı da təqdim etdiyisə, qonağımız Nahid Quliyevdir. Nahid bəy, axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Xoş gəlmişsiniz bir daha və siz də bizə dostlar zəng edə bilərsiniz. Nömrəmiz dəyişməz olaraq qalır. Telefon ulduz 107.7. WhatsApp nömrəmizdə xatırladım bir daha. WhatsApp 055-510-107.7. Paytaxtın ekoloji durumuna təsir edən amillərdən danışırıq biz bugün Nahid bəylə. Nahid bəy, bir daha axşamınız xeyir olsun, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun. Nahid bəy, bugün biz əsasən görülən tədbirlərin icmalından danışırıq. İctimai nəqliyyat, ətraf mühitə və ekoloji təhlükəsizlik, hava keyfiyyəti indeksi ilə bağlı agentliyin gördüyü tədbirlərdən danışmaq istəyirik əsasən də və mövzumuz paytaxtın ekoloji durumuna təsir edən amillərdir. Elə birinci sualda belədir ki, paytaxtın ekoloji durumuna təsir edən amillər əsasən hansılardır? Təşəkkür edirəm efir vaxtına görə, çox sağ olun mövzuya görə. Təbii ki, bugünlərim bizim ən mühüm yaralı mövzulardan biri də ekoloji cəhətdən paytaxtımızın durumunu yaxşılaşdırmaq üçün İstəklərimizdir, görəcəyimiz işlərdir, ona təsir edən amillərdir ki, bugün bu bir saat ərzində biz bu mövzuya toxunacağıq. Bəli. Əvvəlcə ondan başlayaq ki, bugün həm də bir link eləyək, bugün həm də gündür ki, 92-ci ildən etibarən bir iqlim dəyişikliyi günü kimi qeyd olunur BMT-nin konvensiyasına əsasən. Həm ailə günüdür, ümumiyyətlə günlər bir-birindən qarışır, maraqlı bir gündür. Ekoloji mövzu bizim bir həssas mövzumuzdur. Çünki biz hamımız istəyirik ki, yaxşı bir nəfəs alaq, oksigen udaq. Bunun üçün ekoloji durumu biz yaxşılaşdırmalıyıq. Xüsusən paytaxt Bakıda buna çox ehtiyac var. Belə götürəndə Bakının, paytaxtımızın ekoloji durumuna təsir edən amillər, bir çox amillər var. Amma bu günlərin biz nəqliyyat aspektindən baxsaq, təbii ki, biz nəqliyyat vasitələrindən atmosferə buraxılan zəhərli tullantılardan, ümumiyyətlə, şəxsi nəqliyyat vasitələrindən atmosferə buraxılan tullantılardan və deyək ki, zavodlar, fabriklər öz yerində, təbii ki, onlar da yəni oksigenə, yəni havaya tullantıları, bir çox tullantılar zərərli tullantılar verir ki, nəhayətdə bizim deyək, havanın çirklənməsinə gətirib çıxarır. Eyni zamanda havanın müsbət yönündə yaxşılaşmasına yönəlik, yəni addımlar atılır dövlət tərəfindən. O cümlədən Bakı Nəqliyyat Agentliyi də indi ki, bunun üçün işlər görür. Ən birincisi götürə bilərik elə
İctimai nəqliyyatda yeni avtobusların gətirilməsi məsələsi, hansı ki özünüz bilirsiniz ki, yeni müasir avtobuslar artıq paytaxtımıza gətirilir. Bu avtobuslar vasitəsilə onların müəyyən bir standartlar var ki, Avropa standartları deyək, təbii ki biz ondan araşdırırıq, istifadə edirik. Daha çox istəyirik ki, tətbiq eləyək ki, paytaxtımızda havanın atmosferi çirkləndirməyən nəqliyyat vasitələrindən, avtobusdan, ictimai nəqliyyatdan istifadə edək. Mən hesab edirəm ki, biz nəqliyyat vasitələrindən, daha çox ictimai nəqliyyat üzərindən danışsaq daha uyğun olar bir Bakı Nəqliyyat Agentliyinin əməkdaşı olaraq. Suallarınız olarsa cavablandırarıq. Nail bəy, təşəkkür edirəm ətraflı cavab üçün, amma indicə yayılan məlumata görə bunu da dinləyicilərin diqqətinə çatdırım. Nazirlər Kabineti yanında operativ qərargah məlumat yayıb ki, yeni 101 yeni yoluxma halı var. Koronavirusa 53 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb və bir nəfər də dünyasını dəyişib. Bax belə, Nail bəy, mən isə dinləyicilərə mövzu ilə bağlı bir sual çatdırmaq istəyirəm. Mövzunu bir daha xatırladım. Paytaxtın ekoloji durumuna təsir edən amillərdən biz bugün danışırıq və dinləyicilərə sual ünvanlamaq istəyirəm ki, siz şəhərin ekoloji durumunun yaxşılaşdırılması üçün nə təklif edirsiniz? Buyurun, öz fikirlərinizi bizə zəng edərək bildirə bilərsiniz və ya WhatsApp nömrəmizə də yaza bilərsiniz. Eyni zamanda səsli mesajınızı da göndərə bilərsiniz. Bakının ekoloji vəziyyətinin təhlil edilməsi istiqamətində Bakı Nəqliyyat Agentliyi hansı işləri görür? Bari bir zəhmət olmaz da danışaq. Deməli, bizim... Biz bu haqda məlumat vermişdik öz sosial şəbəkələrimizdən, ümumiyyətlə, küvə məlumat verilmişdi. Bakı Nəqliyyat Agentliyi hal-hazırda Hava Keyfiyyət İndeksi, Nəqliyyatı İntellektual İdarə Etmə Mərkəzi tərəfindən həyata keçirilən bir layihədir. Bakının müxtəlif üç ərazisində müəyyən svetoforlarda biz qurğular, sensorlar quraşdırılıb ki, onlar havanın o göstəriciləri, qazların göstəricilərini ölçür. Müəyyən sıxlıq yaradan yerlərdə o quraşdırılıb ki, bu avtomobillərdən, yəni nəqliyyat vasitələrindən havaya ötürən bu qazları ölçülsün və onların həcmi aid eləsin. Belə bir maraqlı informasiya paylaşmışdıq biz ki, mən müqayisəli təhlil vermişdim. Özünüz bilirsiniz ki, yeni il ərəfəsində ümumiyyətlə insanlarımız rayonlara gedirlər, şəhər biraz boşalır, demək olar şəhər biraz dincəlir və sözsüz bu pandemiya dövründə də bildiyiniz kimi evdə qal kampaniyası qoşulan bu vətəndaşlarımız daha çox evdə qaldılar, nəqliyyat vasitələrindən istifadə etmədilər. Sözsüz ki, bu amillər paytaxtın hava şəraitinə, hava durumuna müsbət təsirləri oldu. Yəni biz bunu ölçdük, bizim bu sensorlar bunları ölçdülər. Hal-hazırda mən səsləndirmək istərdim ki, yəni bizi dinləyicilər də eşitsinlər həmin rəqəmləri. Məsəl üçün, yeni il tətili ərəfəsində karbon monoksid qazı 40% azaldığı təqdirdə, amma pandemiya dövründə bu 60% təşkil edirdi. Azot dioksid həcmi havada 20% yeni il tətil ərəfəsində təşkil edirdisə, 40% isə artıq bu karantin vaxtı, pandemiya dövründə bu rəqəmlər göstərir. Metan qazının həcmi 30% yeni il tətili müddətində 45% isə karantin dövründə təşkil etmişdi və nəhayət kükürt oksidinin həcmi 70% idisə yeni il tətili dövründə, karantin vaxtı isə bu 90% təşkil etmiş ki, bu kifayət qədər özünüz də görürsünüz ki, bu rəqəmlərdən nə dərəcədə havaya axıdılan bu zərərli qazların həcmində inmə müşahidə olunmuşdur. Bu da bayaq bildirdiyim kimi nəqliyyat vasitələrindən az istifadə etmə səbəbləri və buna digər amillər də daxildir. Məsəl üçün, restoranlar da işləmədi, onlar da fəaliyyət göstərmədi. Bir çox obyektlər bağlı idi və bu səbəbdən də şəxsi nəqliyyat vasitələrindən də istifadə edən adamlar az idi. Şəhərdə boşluq vardı, bunu hər birimiz müşahidə edirdi, amma artıq son zamanlar yumşaldılma aparılır və buna görə də artıq müəyyən qədər biz yollarımız
yollarda avtomobil sıxlığı müşahidə etməyə başlayırıq. Razıyam sizinlə. İndi bunu yəqin ki bir daha biz ölçmələr eləyəcəyik qarşıdakı ayda ki artıq görək göstəricilər nə dərəcədə artdı. Çünki siz qeyd elədiyiniz kimi yumşaldılma olduqca insanlar yəni nəqliyyat vasitələrindən istifadə edirlər və açılacaq müəyyən obyektlər və onlardan çıxan zərərli tullantılar yenidən havaya gəlir və bizim sensorlar da onu aid edəcəkdir. Mən təkcə Bakını deyil, ümumiyyətcə bu karantin müddətində araşdırmalar eləyirdik, biz baxırdıq, ümumiyyətlə dünya ölkələrində, dünya şəhərlərində belə boş küçələr biz görürdük. Yəni metal yığınları, ancaq avtomobillər evlərin kənarlarında durmuşdu, heç kim küçələrə çıxmırdı. Boş küçələri deyək ki, əvvəl və sonra müqayisə edirlər həmin fotolarla. Çox maraqlı bir fotolar yayılmışdı. National Geographic də bunları paylaşmışdı. Yəni mən də elə sizin sözünüzə qüvvət onu qeyd etmək istəyirəm ki, bir çox dünya ölkələrində əsasən də inkişaf etmiş bu Avropa ölkələri də Amerikanı elə özündə də götürsək biz görürük ki bir çox alimlər, ekoloqlar deyirdilər ki çox böyük müsbət nəticələr əldə olunub son bir neçə yəni ayda təxminən bir neçə həftədə yəni təxminən 2 ayda ki ekoloji durum düzəlir, yaxşılaşır və hava təmizlənir. Elə eyni halda, eyni vəziyyətdə bizdə əsasən də elə paytaxtımızda da müşahidə olunurdu. Bəli, tamamilə razıyam sizinlə. Və Nahid bəy, bir məlumatı da diqqətinizə çatdırım əziz dinləyicilər ki, siz bizi eyni zamanda Facebook-da da izləyə bilərsiniz və elə bizə mövzu ilə əlaqədar olaraq və ya mövzudan, yəni ümumiyyətlə Bakı Nəqliyyat Agentliyinə aid bir sualınız varsa bizə ünvanlaya bilərsiniz, həm Facebook-da yaza bilərsiniz, həm telefon nömrəmizə zəng edə bilərsiniz, yeri gəlmişkən nömrəmizi də xatırladım. Telefon ulduz 107.7 Və WhatsApp nömrəmiz o qalır bizim dəyişməz olaraq orada yaza bilərsiniz və ya səsli mesajınızı göndərin biz onu efirdə səsləndirək. WhatsApp 055 510 107.7 Bizdən soruşurlar. Yaxşı olardı ki, pandemiya inşallah bitəndən sonra M1, M2, M3 və s. işləmələri qüvvədə qalardı deyə dinləyici yazıb və biz buna ötən verilişdə də toxunmuşduq ki, hələ ki ekspres marşrut xətlərinin fəaliyyət göstərməsi qüvvədə qalıb. Yəni bəli, hələ ki qüvvədədir ekspres xətlər. Yəni ekspres xətləri bir daha mən bildirmək istəyirəm ki dinləyicilərimizə ekspres xətlər Bakı Nəqliyyat Agentliyi bir yeni olaraq da bir tətbiq etmiş bu ekspres xətlərini. Çünki dünya ölkələrində şəhərlərdə bu nəqliyyat vasitələrini, məsələn, ictimai nəqliyyatı bəzi şəhərlərdə bağlamışlar tamamilə insanların evdə oturması üçün. Amma Bakı Nəqliyyat Agentliyi əsas işə gedən ön cəbhədə mübarizə aparanları, yəni nəqliyyatı təmin etmək üçün bura həkimlər idi, polislər idi və digər işçilər ki, onları təmin etmək üçün nəqliyyatına bu ekspres xətlərini təmin etmişdir. Bildiyiniz kimi metrolar da bağlı olduğu üçün ekspres xətlərinə daha çox yəni deyək ki ehtiyac yaranmışdı. Hal-hazırda ekspres xətləri qüvvədədir. Yəni insanların rahatlığı üçün və mən bildiyim qədərilə vətəndaşlar daha çox ekspres xətlərindən istifadə edirlər. Üstünlük verirlər ekspres xətlərə. Və əlbəttə ki, əlavə məlumat olduğu təqdirdə Bakı Nəqliyyat Agentliyi tərəfindən bu barədə də məlumat veriləcək. Və Nahid bəy, bir sual da var ki, müntəzəm marşrut xətlərindən elə söz düşmüşkən onların fəaliyyət göstərən avtobuslar var müntəzəm marşrut xətləri üzrə. Onların paytaxtın ekologiyasına təsiri nədən ibarətdir? Bu barədə zəhmət olmasa. Bildiyiniz kimi biz bayaq girişdə mən vurğuladım, yəni ictimai nəqliyyatda gətirilən yeni avtobuslar, ümumiyyətlə bizim planlamada gətiriləcək avtobuslar, biz bunu ona görə planlayırıq ki, təbii ki, get-gedə biz avtobuslarımızı, depolarımızı yeniləyək və yeni avtomobil özü müəyyən bir standartlar var ki, Avro 5, Avro 6 standartları var ki, artıq onlarda çirklənmə səviyyəsi digər avtobuslara nisbətən daha azdır. Bildiyiniz kimi, cənab prezidentin sərəncamına əsasən paytaxta 300 yeni avtobus gətirilmişdir və daha yeni avtobusların gətirilməsi yaxın gələcəkdə planlaşdırılır. Həmin bu yeni avtobus BMC markalı avtobuslardan söhbət gedir. Ondan əvvəl Bakıbasın Evoko markalı 5, Avro 5 standartlarına cavab verən avtobusları var ki, bunlar
ekoloji cəhətdən daha təmiz avtobuslar, yəni nəqliyyat vasitələri hesab edirlər və atmosferi daha az çirkləndirirlər. Və Bakı Nəqliyyat Agentliyi də müntəzəm marşrut xətlərində olan digər avtobusları mütəmadi olaraq, yəni texniki müayinədən keçirir. Texniki müayinə bizdə məlumat üçün qeyd edeyim ki, may ayının 8-dən 2019-cu il tarixində başlanmışdır və sentyabrın 25-nə kimi bu aralıqda biz müntəzəm marşrut xətlərində olan avtobusları rübli olaraq texniki müayinədən keçirmişik. Bura 2012 ədəd, yəni avtobus daxildir ki, biz onları yəni texniki göstəricilərini ölçərək hansıların yenidən təmirə və yaxud bu zəhərli qazların alınması istiqamətində hər hansı bir işlərinin görülməsi üçün yəni agentlik tərəfindən daşıyıcılara müntəzəm marşrut xəttə çıxan avtobuslara qulluq edilməsi üçün deyək ki, məlumatlar verilib, tapşırıqlar verilib ki, yəni nəticə etibarı ilə Bakının bugün paytaxtımızda hərəkət edən ictimai nəqliyyat daha çox havanı çirkləndirməsinlər, eco-friendly olsunlar, yəni ekologiya dostu olsunlar bir sözlə. Və Avro 6 standartı ilə işləyən BMC avtobuslarımız təbii ki, sıxılmış qazlarla işləyirlər, CNG ilə işləyirlər. Bəli. CNG-nin də bir çox üstünlükləri var ki, hələ bəli. Növbəti sualım da bundan ibarət olacaq. Buyurun. Ki, yeni gətirilən avtobusların əksəriyyəti CNG ilə işləyir. Məsələ CNG-nin də üstünlükləri nədir? CNG-nin üstünlükləri bayaq qeyd elədim, Avro 6 standartı artıq buna bir işarədir. Hansı ki, mən burada bir müəyyənsi buradan bildirmək istəyirəm, bir statistik göstərici var. Karbon qazının istifadəsi zamanı sıxılmış təbii qazın 1 kilometr üçün 0,1 qram təşkil edir ki, yəni sıxılmış qazla işləyən bu avtobuslar 2 qat az azot oksidi, 10 qat az karbon monoksid və digər karbon oksidlərini 3 dəfə az havaya buraxırlar ki, bu da deyək ki, CNG-nin sıxılmış qazla işləyən avtobusların üstünlüyüdür. Təbii ki, biz istəyirik ki, bu qeyd elədiyim rəqəmlərdə digər avtobuslarda tezliklə bu standartlara cavab versinlər. Müəyyən bir daşıyıcılar var ki, onlar da standartlara, yəni Avro 6 standartlara cavab verən avtobuslar gətirirlər hal-hazırda paytaxtımıza və bu da çox xoşa gələn bir haldır ki, dövlətlə yanaşı, digər daşıyıcı şirkətlər dövlətin çağırışlarına qoşularaq, yəni bu cür havanı çirkləndirməyən avtobuslar gətirirlər və gətirməyə planlaşdırırlar və bugün Bakı Nəqliyyat Agentliyinin də tələblərindən biridir ki, bu standartlara cavab verən avtobuslar xəttə olsunlar və bizim vətəndaşların, yəni sərnişinlərin ehtiyaclarına cavab versin. Həm bilirsiniz ki, sıxılmış qazla işləyir, atmosferi çirkləndirmir, həm də konfortludur. Nəticə etibarilə biz vətəndaş məmnuniyyəti üçün çalışdığımız üçün bu avtobusların gətirilməsini müntəzəm, yəni daşıyıcılara bir tapşırıq olaraq qoyuruq qarşısında, həm də özümüz yeni avtobusların gətirilməsi istiqamətində yəni işlər görürük. Təbii ki, cənab prezidentin də bu istiqamətdə tapşırıqları vardır Bakı Nəqliyyat Agentliyinə. Bəli, müşahidə etdiyimiz kimi də artıq paytaxt ərazisində hərəkətdə olan müntəzəm marşrut xətlərinin yəni artıq kifayət qədər hissəsi dəyişib, yeni avtobuslarla əvəzlənib və bu da davam etməkdədir. Hər zaman biz bunu qeyd edirik ki, avtobusları birdən-birə yəni yeniləmək olmur, bu canlı mexanizmdir, canlı bir orqanizm kimi bir şeydir. Yəni bu vaxt tələb edir, zaman tələb edir. Çünki avtobusları xəttdən birbaşa götürsək, artıq sərnişinlər yəni narazıçılıq edəcəklər ki, xəttdə avtobus yoxdur. Ona görə zamanla avtobuslar dəyişir, bunu da bir daha dinləyicilərin diqqətinə çatdıraq. Bax belə dostlar, mövzunu davam etdirəcək çox qısa bir reklam fasiləsi var, bizdən ayrılmayın. Avto FM-də reklam. Su
bir marketiniz Bazar Store'dan su bir teklif. Beynalxalq Bank'tan 190 manatlıq sosial müavinət kartı alan hər bir müştərimiz 10 iyuna qədər həmin kartla mağazalarımızdan alışveriş edərkən 3% cashback, 1% bonus kazanacaqlar. Kazanılan cashbackləri Beynalxalq Bank post terminallarında, bonusları isə Bazar Store kassalarında istifadə edə bilərsiniz. Daha ətraflı məlumat bazarstore.az saytında. Buyurun dostlar, Bazar Store'a buyurun. Avto FM'de reklam yerləşdirmək üçün 012-555-1077. Dayanacaqda bizimləsiz. Bəli dostlar, dayanacaq davam edir. Mövzumuz bugünkü paytaxtın ekoloji durumuna təsir edən amillərdir. Nahid Quliyev bizim qonağımızdır. Bakı Nəqliyyat Agentliyi tərəfindən bizə təqdim olunan mütəxəssis. Siz də bizə zəng edə bilərsiniz mövzu ilə əlaqədar olaraq. Telefon ulduz 107.7. Və WhatsApp nömrəmizə yaza bilərsiniz, səsli mesajınız varsa da onu bizə göndərin, biz onu efirdə səsləndirək. WhatsApp 055-510-1077. Əziz dinləyicilər, sizə də sual ünvanlamışdıq, fikrinizi bildirəsiniz, siz şəhərin ekoloji durumunun yaxşılaşdırılması üçün nə təklif edirsiniz və həmçinin bizi Facebookda da canlı izləyirlər, izləyə bilərsiniz, əgər izləmirsinizsə və Rızaev Nazim bizə yazır ki, Bakıda tramvayların bərpası ən vacib məsələlərdəndir. Bu da əlbəttə ki, özü də ekoloji duruma təsir edən əsas amillərdən biridir. Salamlayıram dinləyicimizi mən də. Təbii ki, biz istərdik, yəni atmosferi tam çirkləndirməyən nəqliyyat vasitəsi hesab olunur. Tramvaydır, ümumiyyətlə elektrik, elektriklə işləyən avtobuslardır ki, bizim də bu planımızda var. İstərdik ki, bu cür hava çirkləndirməyən vasitələrdən biz istifadə edək gələcəkdə paytaxtımızda. Bu istiqamətdə təbii ki, bu birdən-birə etmək olmaz. Tutaq ki, biz planlayırıq ki, elektrik avtobuslar gətirək Bakıya. Bunun üçün müəyyən bir onların doldurulma mexanizmidir ki, onlar elektriklə doldurulmalıdır, onun bir yerləri olmalıdır. Ümumiyyətlə, Bakının hal-hazır ki, durumu buna imkan verməlidir elektrik avtobusların gətirilməsi üçün. Tramvaylar da yəni ən sevdiyimiz havanı çirkləndirməyən, yəni Bakının keçmiş siması olubdur tramvaylar. Bəli. Və niyə də yox, gələcək üçün biz də istərdik ki, həmin tramvayları bizim də planımızda, yəni bunlar var, bu istiqamətdə də müəyyən bir deyək ki, araşdırmalar aparırıq. Yəni daha yeni formatda olan tramvayların və elektrik avtobuslarının gətirilməsi istiqamətdə müəyyən bir strateji baxışlarımız var. Bu istiqamətdə də yenə dediyim kimi qabaqcıl ölkələrin araşdırması, qabaqcıl ölkələrin təcrübəsini araşdırırıq və ondan istifadə edirik. Yəni gəlin ümid eləyək ki, yaxın dönəmdə Bakımızda həmən o nəqliyyat vasitələrini də biz görə bilərik. Çox gözəl vurğuladınız. Ümid edək ki, həqiqətən də gələcəkdə biz də bunu görəcək. Nahid bəy, Bakı Nəqliyyat Agentliyi olaraq təkrar istifadəyə nə qədər önəm verirsə, əsasən də mən burada istəyərdim beynəlxalq təcrübəni qeyd edəsiz. Bilirsiniz, təkrar istifadəyə hazırda dünya ölkələri təkrar istifadəyə yönəliblər. Bilirsiniz ki, təkrar istifadə etdikdə yəni ətrafa daha çox tullantılar tullanırsa, onu yenidən emal eləyirlər və istifadə eləyirlər. Bunu onlar biz ümumiyyətlə nəqliyyat tərəfini götürsək, nəqliyyatda tətbiq eləyirlər bunu. Bakı Nəqliyyat Agentliyi olaraq isə biz beynəlxalq təcrübəni bayaq dediyim kimi araşdırırıq və özümüzdə də tətbiq etməyə çalışırıq. Mən bir maraqlı bir nüansı demək istəyirəm. Bəlkə də dinləyicilərimizdən bilənlər var və yaxud bilməyənlər ola bilər. Hazırda Bakubas deposunda biz avtobusların yuyulması prosesində suyun təkrar istifadəsini biz edirik. Belə ki, 85% su yenidən emal olunaraq
avtobusların yuyulmasında istifadə olunur. Biz bunu hal-hazırda Bakubas avtobuslarının yuyulmasında tətbiq edirik. Çox bir maraqlı bir nüansdır bu təkrar istifadə. Biz bunu hazırda tətbiq etməyimiz. Nail bəy, mən isə Bakı Nəqliyyat Agentliyinin bəzi məlumatları var, onları dinləyicilərin diqqətinə çatdırmaq istəyirəm. Eyni zamanda qeyd edim ki, siz Bakı Nəqliyyat Agentliyini bütün demək olar ki, sosial şəbəkələrdə izləyə bilərsiniz və yenilik təzəlicə də Telegram sosial şəbəkəsinə qoşulub Bakı Nəqliyyat Agentliyi kifayət qədər artıq izləyicisi var. Siz də ola bilərsiniz o izləyicilərdən biri. Necə ki, mən indi məhz Telegram səhifəsindən oxuyuram. Əliyar Əliyev küçəsində yenidən qurma işləri başlanılıb. Məqsədi yol hərəkətinin təkmilləşdirilməsi, nəqliyyat şəraitinin yaxşılaşdırılması və piyada əl çatanlığının təmin olunmasıdır. Bu, Bakı Nəqliyyat Agentliyinin məlumatıdır. Və həmçinin əlavə olaraq bildirim ki, Müzəffər Həsənov küçəsində təmir tikinti işləri hələ də davam edir. Əgər yolunuz oradan düşəcəksə, bilin ki, digər alternativ yollardan, məsələn, İkinci Altava yolundan istifadə edə bilərsiniz. Necə ki, indi də edirsiniz. Çünki təmir tikinti işləri davam etdirilir və bir məlumatımız da var təmir tikinti işləri ilə əlaqədar olaraq Xətai rayonu İnqilab İsmailov küçəsində yenidən qurma işləri yekunlaşmaq üzərədir. Bu məlumat da Bakı Nəqliyyat Agentliyi əsasən də bugün yayıb. Məqsəd yol hərəkətinin təkmilləşdirilməsi, nəqliyyat şəraitinin yaxşılaşdırılması və piyada təhlükəsizliyinin təmin olunmasıdır. Həmçinin əlavə olaraq Nail bəy mən bildirmək istəyirəm ki, Bakı Nəqliyyat Agentliyinə əsasən xüsusi bir tapşırıq var idi ki, Nazirlər Kabineti yanında operativ qərargahdan həm bütün ictimai nəqliyyat, eyni zamanda yəni avtobuslar və həmçinin taksilərdə də sürücülərlə sərnişinlər arasında mütləq şəkildə şəffaf arakəsmə olmalıdır. Məhz dünən də Bakı Nəqliyyat Agentliyinin yaydığı məlumata görə qısa vaxtda 1400 avtobusda şəffaf arakəsmələr quraşdırılıb. Bəli, bu təqdirə layiq haldır. Yəni, bizim çağırışımıza əsasən bu şəffaf arakəsmələr quraşdırılır müntəzəm marşrut xətlərində. Telegrama qayıtmaq istəyirəm. Yəni, biz, mən bir daha vurğulamaq istəyirəm burada ki, yəni, ani baş verən hadisələr dərhal bizim Telegram hesabımızda bizim izləyicilərimizə ötürülür. Digər sosial şəbəkələrdən fərqli olaraq burada ani bildiriş xarakterli məlumatlar ötürülür bizim əsasən izləyicilərə. Də, yəni, ən çox faydalanan elə sözünüzə qüvvət məlumatlardan biri də tıxacların və bağlı yolun olmasıdır. Yəni, əgər siz oturmuşsa, Telegram kanalına abunəsizsə Bakı Nəqliyyat Agentliyinin və telefon, smartfon əlinizdədir bu adi artıq gündəlik həyatımızın ayrılmaz hissəsidir və bir də görürsünüz ki, bildiriş gəlir Bakı Nəqliyyat Agentliyindən ki, filan-filan yolda hal-hazırda qəza baş verib. Artıq siz də əgər o yoldan istifadə edəcəkdinizsə, bilin ki, artıq etməyin. Çünki qəza var, sıxlıq ola bilər, tıxac ola bilər, vaxt itkisi, əlavə əsəb ola bilər. Amma Bakı Nəqliyyat Agentliyi bizi öncədən məlumatlandırır. Buna görə də ona xüsusi təşəkkür bildiririk. Nail bəy, mən isə bildirim ki, hal-hazırda da elə operativ qərargahın iclası gedir, yəni daha doğrusu mətbuat üçün məlumatları yayırlar və bir məlumat da var ki, təbib Azərbaycanda koronavirusa yoluxmanın ən çox olduğu əraziləri bildirdilər və yoluxmanın yüksək olduğu yerlərdən biri də cənub zonasıdır. Bunu da təbib bildirib, istənilən halda diqqətli olmaq lazımdır. Təbii ki. Bizim isə mövzumuz var idi. Mövzumuz da paytaxtın ekoloji durumuna təsir edən amillərdir. Sizə də sual ünvanlamışdıq ki, siz şəhərin ekoloji durumunun yaxşılaşdırılması üçün nə təklif edirsiniz? Bizə yaza bilərsiniz. Az öncə də bir dinləyicimiz yazmışdı. Siz də bizə yaza bilərsiniz. Telefon nömrəmizi bir daha xatırladım. Telefon ulduz 107.7. WhatsApp nömrəmiz də var bizim. WhatsApp 055-510-177. Həmçinin bizi Facebook-da da izləyə bilərsiniz canlı olaraq, əziz dinləyicilər, həmçinin izləyicilər. Naid bəy bizim qonağımızdır. Naid Quliyev Bakı Nəqliyyat Agentliyi tərəfindən bizə bugün verilişin mövzusu ilə bağlı suallara cavab verəcək bir mütəxəssis. Naid bəy, şəxsi nəqliyyat vasitələrinin paytaxtda ekoloji təsirləri necədir? Bildiyimiz kimi
küllü miqdarda şəxsi nəqliyyat vasitəsi var paytaxtda və onlar da hərəkət edirlər. Bu özü də birbaşa olaraq ekoloji vəziyyətə təsir edir. Düzgün qeyd edirsiniz, şəxsi nəqliyyat vasitələri, yəni biz hər zaman çağırış edirik Bakı Nəqliyyat Agentliyi olar ki, şəxsi nəqliyyat vasitələrindən daha az istifadə edəsiniz, ictimai nəqliyyata üstünlük verərsiniz və yaxud piyada gəzəsiniz, ekoloji çirkləndirməyən nəqliyyat vasitələrindən istifadə edəsiniz. İndiki suala qaldıqda mən bir maraqlı nüansı oxumaq istəyirəm sizə, burada bildirmək istəyirəm. 1360 şəhərdə sürücülər nəqliyyat vasitələrini idarə edərkən hərəkət müddətlərinin orta hesabla 9%-ni qarşıdakı avtomobilin arxa buferinə baxmaqla keçirirlər. Yəni, bu maraqlı bir araşdırmadır. Bu şəxsi nəqliyyat vasitələri çox olduqca təbii ki, sıxlıqların, tıxacların sayı da çox olacaq. Sıxlıqda, tıxacda dayanan şəxsi nəqliyyat vasitələrindən atmosferə buraxılan qazların da sayı çox olacaq. Və həmin ərazidə deyək ki, avtomatik olaraq yaşıllıq zolağına, həmin sahədə yaşayan insanların da o havada havanın keyfiyyətində bunların təsiri olacaqdır. Yəni, birbaşa olaraq, yəni şəxsi nəqliyyat vasitələri çox olduqca elə müqayisə apardıq birincidə ki, yəni bizim hava keyfiyyəti indeksi layihəmiz var idi. Mən bir daha ona qayıtmaq istəyirəm ki, 50% təqribən bu karantin müddətində avtomobillər şəxsi nəqliyyat vasitələrindən az istifadə olunduğu üçün 50% yəni atmosferə tullantıların həcmində bizdə azalma olmuşdu. Azalma olmuşdu digər əvvəlki deyək ki, aylara nisbətdə. Bunun özü bir böyük göstəricisidir ki, şəxsi nəqliyyat vasitələri az olduqca havada təbii ki, yəni daha təmiz olacaqdır. Birbaşa olaraq bizim sağlamlığımıza bunun xeyri var və biz oksigen uduruq, təmiz oksigen istəyirik ki, hava qəbul eləyək. Və bugünlərdə də mən onun şahidi oldum, elə gördük ki, yağış yağanda da hava nə dərəcədə təmizlənmişdi, insan özü elə təmiz hava udmaq istəyirdi. Yəni, bu sağlamlığımız üçün bir daha mən ilə çağırış eləmək istəyirəm ki, yəni Ən əsas nədir, bəli, elə sağlamlığımız üçündür bu ekologiya. Çünki bir çox adamlar, avtomobil aydın məsələdir ki, rahatlıq deməkdir. Yəni, şəxsi nəqliyyat vasitəsi birbaşa insanın öz rahatlığıdır, yəni A nöqtəsindən B nöqtəsinə getmək üçün. Amma çox adam bundan istifadə edəndə heç kim ekoloji amili düşünmür əslində. Amma əsasən də qeyd etmək lazımdır ki, ekoloji amil özü ən əsas faktorlardan biridir. Çünki bu birbaşa olaraq insanın sağlamlığıdır. Bəli. Buyurun, düzgün qeyd edirsiniz. Yəni, digər bir məsələlər var ki, həmən o şəxsi nəqliyyat vasitələri, bilirsiniz, süni maniyələr də olur şəxsi nəqliyyat vasitələri zamanı. Qanunsuz parklanmalar olur, qanunsuz parklanmalar zamanı yollarda müəyyən bir hissələri tutulur. Avtomatik olaraq digər şəxsi nəqliyyat vasitələri gəlirlər, onlara görə tıxaclarda dururlar. Bunun da özü birbaşa olaraq tıxacda avtomobillərinin dayanmasına və yenidən atmosferin çirklənməsinə və onlara səbəb olur ki, onlar bir hissədə dursunlar və bir hissənin atmosferini çirkləndirsinlər. Bu qanunsuz parklanma məsələlərinə mən ona görə vurğuluyuram ki, bir növ biz ona riayət etdikdə şəxsi nəqliyyat vasitələri artıq yollarda onların sıxlıqlar azala bilər və rahat şəkildə hərəkət edilən avtomobillər daha tez, yəni mənzil başına çatar və atmosferi də çirkləndirmə faizi, havaya qazların ötürülmə faizi daha da azala bilər. Amma nə qədər ki, avtomobillər o sıxlıqda, tıxacda dayanırlar, birbaşa olaraq yəni onlardan çıxan o zərərli tullantılar bir yerə toplanaraq həmən ərazinin arealına, ümumiyyətlə həmən ərazidə yaşayan sakinlərin sağlamlığına. Elə sıxlığın özündə, tıxacın özündə dayanan şəxsi nəqliyyat vasitəsini sürən insanların sağlamlığına nə qədər təsir edirlər ki, ən azından bir pəncərəni açıb bir həmin havada hava almaq istəyirsən, baxışdan görürsən ki, yəni digər xüsusən yay aylarındır, qarşıdan yay ayları gəlir, hava isti olacaq. İndi əsl vaxtıdır pəncərələri açmaq. Bir dəqiqə açandan sonra elə o hava içəri girir özündə. Bəzən hələ biz bu
iri qabaritli maşınlardan söhbət eləyəndə onlardan ümumiyyətlə motorların həcminə görə, mühərriklərin həcminə görə tullantıların da həcmi artır. Bəzən görürsünüz ki, müşahidə edir ki, onlar da tıxacda qalırlar və onlardan tullantılar daha çox olur. Və yaxud onlar şəhərdə şütləyərkən, arxasına gəlirkən bir duman şəkildə bir toz dumanı gəlir. Bəli. Avtomatik pəncərənin açıqdısa onu udursan və birbaşa olaraq sağlamlığına təsir eləyir. Və mən çağırış eləmək istəyirəm ki, yəni az istifadə olunsun, daha çox ictimai nəqliyyata üstünlük versinlər. Təbii ki, indi bir paradoks var. Biz hər zaman deyirik ki, ictimai nəqliyyata üstünlük versin bizim sərnişinlərimiz, amma karantin müddətində biz daha çox gəzməyə, üstünlük verməyə biz tövsiyə edirik sərnişinlərə. Yaxın məsafəyə gediriksə, təbii ki, yəni həm gəzək, piyada gəzək, həm sağlamlığımızın qeydinə qalaq, həm təmiz hava udaq, həm də tıxacsız, problemsiz, yəni mənzil başına tez çataq. Bunu tövsiyə edirəm bizi izləyənlərə. Nail bəy, çox qısa bir fasilə var, daha sonra yenidən efirə qayıdırıq. Qeyri-adi istedad sahibi. Hər gecəm oldu kədər, güsse felaket sensiz. Opera estrada ifacısı. Hüsnü güzel ayetleri hey sevgili canım. Unutulmaz bariton sesi olan Müslüm Magomayev. Bu bazar saat 2-dən 3-ə qədər Avto FM-in Azərbaycan incilərində. Evdə qalın. Avto FM-də Azərbaycan incilərini mütləq dinləyin. Ey əziz anam Azərbaycan. Dayanacaq efirdədir. Bəli dostlar, dayanacağı efirdədir, dayanacağı dinləyirsiniz. Bizimlə efirdə Nahid Quliyevdir qonağımız. Sizinlə danışan həm söhbətiniz isə mən Rauf və mövzumuz bugünkü paytaxtın ekoloji durumuna təsir edən amillərdir. Siz şəhərin ekoloji durumuna, durumunun yaxşılaşdırılması üçün nə təklif edərdiniz? Əziz dinləyicilər, bizə yaza bilərsiniz. Mənim isə Nahid bəyə sualım var, növbəti sualım da atmosferə buraxılan zəhərli tullantıların şəhərimizin yaşıllığına təsir edir bir mənalı şəkildə. Məhz bu təsiri inkişaf prosesinə necə maneə yaradır? Yəni, yaşıllığın inkişafına necə maneə yaradır? Bu sualın birbaşa əlaqələrini mən bayaq qeyd elədim. Yəni, Bakı Nəqliyyat Agentliyi olaraq biz təbii ki, piyada yönümlü şəhər istəyirik. Birinci növbədə piyadaların şəhər əlçatan olmalıdır onlara. Onlar şəhərdə parklardan, yaşıl zonalardan daha çox istifadə eləsinlər və bunu biz üstünlük veririk. Təbii ki, bayaq qeyd elədim bu sualın cavabını və bir daha qayıtmaq istəyirəm ki, həm nəqliyyat vasitələrinə, həm də digər atmosferə buraxılan zəhərli qazlar birbaşa olaraq bizə oksigen ixrac edən ağacların üzərinə düşür ki, onlar bizə oksigen verirlər, amma həm də şəhərin o zəhərli qazlarını özlərinə çəkirlər. Bəli. Və nəticə itibarilə onlar da görürsünüz, çirkli olan şəhərlər var, misal üçün beynəlxalq təcrübədə baxırsınız, baxırıq, görürük ki, həmən yaşıllıq, o yaşıllıq deyil, sadəcə bir rəngi solmuş bir yaşıllıq, ağac, bir ekologiya təsirini bağışlayır. Onlar da bir canlı orqanizmdir, yəni nəfəs alırlar və bizə o deyək ki, oksigen verirlər ki, biz təmiz nəfəs ala bilək. Nə dərəcədə bu tullantılar çox olacaqsa, təbii ki, bir o qədər, yəni bizim yaşıllıq arealına təsir etmiş olacaq. Aha. Amma son dövrlər, yəni dövlət tərəfindən ağac əkmə kampaniyaları, ümumiyyətlə bu yaşıllıq parkların salınması, yaşıl zonalarının salınması, vətəndaşlar üçün istirahat zonalarının salınması, yəni buna bir misaldır ki, biz istəyirik ki, daha çox şəhərin havasının, onun ekoloji durumunu yaxşılaşdıraq. Nəhayətdə insanlarımız sağlamlığı yerində olsun, həm dincəlsinlər, həm kölgəlik yaransın, yayın istisində onların kölgəsində dayana bilək. Və Bakı Nəqliyyat Agentliyi olaraq, yəni bu
yaşıllıq zonalarının yaradılması istiqamətində bizim də müəyyən bir layihələrimiz nəzərdə tutulur və bunları da inşallah həyata keçirəcəyik. Bizdən soruşurlar. Emil Fərzəli yazır ki, yeni avtobuslarda bəyəndiyim odur ki, səs boğucuların sonluğu damda yerləşir və çirkli yüngül qaz yuxarı buxarlanır. İşıq Forda və ya tıxacda digər avtomobillərin salonuna daxil olmur. Çox müsbət bir cəhətdir. Bəli, tamamilə razıyam, düzgün qeyd edir. Bayaq vurğuladığımız məsələ, təbii ki, pəncərə açanda birbaşa olaraq aşağıdan gələn o çirkli hava udmaq, o isə yuxarı çıxdığı üçün, deyək ki, avtobuslarda, yeni avtobusların o üstünlüyü olduğu üçün o turlantılar, deyək ki, şəxsi nəqliyyat vasitələrindən istifadə edənlərdən biraz yuxarıda ötürülür o turlantılar. Bir növ üstünlükdür, təbii ki, dinləyicimiz də düzgün şəkildə qeyd edibdir, razıyım. Naid bəy, atmosferi az çirkləndirən nəqliyyat vasitələri hansılardır? Ən az çirkləndirən? Valla bizdə deyək ki, velosipedlər daha çox insan tərəfindən fiziki güc sərf etməklə hərəkətə gətirilən o vasitələr var ki, rollerlərdir, misal üçün, velosipedlər özləridir, onlar atmosferi daha az çirkləndirir. Bunlar da bilirsiniz ki, artıq trenddədir, insanlarımız daha çox istifadə edirlər. Bunun üçün də xarici ölkələrin təcrübəsi var. Misal üçün, elə Amsterdam təcrübəsini götürmək istəyirəm. Yəni, onlar bike friendly deyirlər də, velosiped yönümlü bir şəhər simasını qazanıblar. Ən çox velosipeddən istifadə edən şəhər Avropada Amsterdamdır. Onlar da onun fərqinə vardılar bu neft krizisindən sonra. Baxdılar, gördülər ki, bu maşınlar benzinləri yox, hamısı qalırlar küçələrdə. Küçələrdə qaldıqca müəyyən bir yerləri tuturlar. Ondan sonra elə biz bu velosipedlərə üstünlük versək, bu tıxaclar, bu metal yığınlansa velosipedlərlə gedib gəlmək daha rahatdır. Yəni, bu şəhəri bu istiqamətdə yenidən dizayn etməyə başladılar və mən məşhur fotolar da var ki, sosial mediaya yayılmışdı, bilmirəm, tanış olmuşdu, yoxsa yox, 20 il əvvəl, 20 il sonra Amsterdam, 20 il əvvəl, yəni, tıxacıların fotosu göstərilirdi, yəni, 20 il sonra yaşıllıq zonaları daha çox üstünlüyü təşkil edirdi artıq orada, velosipeddən istifadə edən insanların sayının çoxluğu və küçələrin velosipedə uyğun dizayn olunması kimi hallar var idi. Təbii ki, Bakı Nəqliyyat Agentliyi olaraq bilirsiniz ki, bizim də velosipedlə bağlı baş planımız var. 18.5 kilometr Bakıda velosiped zonalarının salınması üzrə bizim planımız var. İlkin olaraq 7.5 kilometr pilot bizim velosiped layihə planımız var ki, hazırda bizdə Puşkin küçəsində bunun bir hissəsi çəkilib və bu layihədə davam etdirilməkdədir. Pandemiya dövrü gəldi çıxdı, karantin dövrü gəldi çıxdı. Təbii ki, Bakı Nəqliyyat Agentliyi olaraq biz istəyirdik ki, nəqliyyat vasitələrini də bu havanı çirkləndirməyən nəqliyyat vasitələrini təşviq etmək üçün xüsusilən velosipedi, rollerləri bir layihələr, aksiyalar həyata keçirək. Təbii ki, keçən il bizim belə bir əməkdaşlıq çərçivəsində Ekologiya və Təbii Sərvətlər Nazirliyi ilə velo yürüşə qoşulmuşduq və velosipedi nəqliyyat vasitəsi kimi təşviq etmişdik. Özümüz də bina əməkdaşlığı olaraq sürmüşdük. Mən də özümü sürmüşdüm. İkinci yerdə gəlmişdim, səhv etmirəmsə, bir yürüş etmişdik. Mən özüm də velosipeddən daha çox istifadə edirəm, yəni gündəlik. Bunlar arasında yaxın qaldığım üçün hər zaman yaxın nöqtələrə velosipedlə gedib gəlməyə üstünlük verirəm və şəhərimizdə, paytaxtımızda da velosiped sürənlərin sayı çoxdur. Bəli. Sevindirici hal ki, xanımlarımız da sürür velosiped, yəni burada gender bərabərliyi də saxlanıb və yaxın zamanda mənim də arzum budur ki, bir əməkdaş kimi yox, bir vətəndaş kimi, paytaxt sakini kimi, yəni yollarımız çəkilsin və havanı çirkləndirməyən bu velosiped nəqliyyat vasitələrinə daha da üstünlük verək. Bu istiqamətdə də dediyim kimi bizim könüllərimiz var, bilirsiniz, nəqliyyat könüllərimiz. Könüllərlə
bir nəqliyyat bu velosiped yürüyüşlərinin həyata keçirməyi planlamışdıq və yaxud universitetlər ətrafında velosiped zonalarının yaradılması, tələbələrin velosipeddən istifadəyə təşviq edilməsi kimi bəzi bizim planlarımız var. İnşallah gələcəkdə bunları bu karantin müddətindən çıxdıqdan sonra yavaş-yavaş həyata keçirəcək. Nahid bəy bizə yenidən yazıb soruşurlar, karantin rejimi bitəndən sonra ekspres xətlər fəaliyyət göstərəcək yoxsa yox? Az öncə də bu suala biz cavab verdik ki, hələ ki ekspres xətlər fəaliyyət göstərir, ekspres xətlər hələ ki fəaliyyətdədir. İndi yəqin ki situasiyadan asılı olaraq qərarlar veriləcək bizim mütəxəssislər tərəfindən. Yəni ölçüləcək, biçiləcək. Təbii ki, metro da açıldı. İndi müəyyən bir qism insanlarımız da metro vasitəsilə artıq istifadə edirlər. Amma bir şərtlə ki, biz bir daha buradan tövsiyə edirik ki, insanlarımız sosial məsafələrini qorusunlar, xüsusən dayanacaqlarda gözləyərkən 2 metr məsafəni qorusunlar. Ümumiyyətlə, maska taxmaqla, yəni başa düşürük ki, hava get-gedə istiləşir, bir qədər çətinlik yarada bilər, amma yenə də öz sağlamlıqları üçün, yenidən bu virusun qayıtmaması üçün, ümumiyyətlə, məsuliyyətli bir vətəndaş rolunda hesab edirəm ki, insanlarımız bu kiçik marifləndirmə tövsiyələrinə qulaq assalar, yəni vaxtı-vaxtında əməl etsək, yəni biz bir yerdə qalib gələ bilərik bu virusa. Necə deyərlər, fakt göz qabağındadır, reallıq var ki, vətəndaşların, sərnişinlərin böyük əksəriyyəti, mütləq əksəriyyəti Bakı Nəqliyyat Agentliyi tərəfindən açılan ekspres xətlərə çox bəyənirlər, çox sevirlər, ona görə də indiyənəcən deyirlər ki, karantin bitdikdən sonra da davam etsin bunlar. Və Nahid bəy, növbəti sual isə ondan ibarətdir ki, Bakı Nəqliyyat Agentliyi bu mövzu istiqamətində, yəni velosipeddən biz az öncə danışdıq, beynəlxalq təşkilatlarla necə əməkdaşlıq edir? Bilirsiniz ki, beynəlxalq təşkilatlardan biz Beynəlxalq Nəqliyyat Assosiasiyası UITP deyilən bir qurum var. Bakı Nəqliyyat Agentliyi 2018-ci ildən etibarən həmin qurumla əməkdaşlıqlar edir və onların tədbirlərində biz tez-tez iştirak edirik. Pandemiya dövründə belə onların video konferanslarına qoşulurduq, trendləri izləyirdik. Bizim orada məqaləmiz də getdi, deyək ki, Beynəlxalq Nəqliyyat Assosiasiyası, yəni ön cəbhədə mübarizə aparılan nəqliyyatçılar barədə, Guardians of Mobility, hərəkətin təminatçıları barədə bir məqalə işıqlandırdı və hazırda keçən ildən başlayaraq UITP-nin One Planet, One Plan proqramı var idi, biz ora qoşulduq. Bu istiqamətdə silsilə biz marifləndirici posterlər hazırladıq öz sosial media vasitələrimizlə. Paytaxt sakinlərini marifləndirmək üçün həmin posterləri paylaşdıq və onlar müxtəlif şəhərlərin təcrübələrini özlərində paylaşırlar. O cümlədən biz də həmin aksiyalara qoşulduq. Təbii ki, bizim qarşıda istərdik ki, Europa Mobility Festival var, Avropa Mobilliyi Festivalı var. O da birbaşa olaraq, yəni şəhərlərin ekoloji durumuna təsir edən bir layihədir. Belə ki, bildiyiniz kimi Car Free Street adlı bir proqramlar həyata keçirilir. Avtomobilsiz küçələr, xüsusən Boliviya, Bogota bu təcrübədə daha öndədir. Onlar daha çox istifadə edirlər. Əvvəl bir küçələri bağlayırlarsa, indi artıq böyük bir şəhəri həftə sonları şəxsi nəqliyyat vasitələrinin üzünə bağlayırlar. Daha çox insanlara hərəkət etməyə üstünlük verirlər. Artıq bir çox Avropa ölkələrindən bu Avropa ölkələrində təbii ki, təcrübə tətbiq olunur. O cümlədən biz də Bakı Nəqliyyat Agentliyi olaraq elə bu pandemiya dövrü bir növ insanlara bir işarə oldu ki, şəxsi nəqliyyat vasitələrini bir kənara ataq, yaxın mənzillərə daha çox ayaqla və yaxud velosipedlə. Görürsünüz, daşımalarda daha çox velosipedlərdən şirkətlər istifadə edirlər, daşımalar çatdırırlar. Onlayn daşımaların əksəriyyəti velosipedlərdir. Yağışda, mən fikir verirdim, yəni yollarda, yağışda, yəni gündə belə durmadan daşıyırlar. Bizim bu istiqamətlərimiz var ki, yəni yaxın mənzildə bu layihələri həyata keçirmək istəyirik. Yəni küçələri insanlara vermək istəyirik ki, onlar rahat şəkildə hərəkət edə bilsinlər.
Və qeyd etdiyim nəqliyyat vasitələrinə rollerlərdir, insanlar tərəfindən hərəkətə gətirə bilən nəqliyyat vasitələri ki, onlara üstünlük versinlər həmin küçələrdə. Bu konsepsiyanı biz işləmək istəyirik. Nail bəy, bu beynəlxalq təşkilatlarla əməkdaşlıqdır. Bəs yerli təşkilatlarla hansı əməkdaşlıqlar var? Beynəlxalq təşkilatlardan elə bir məqam da qeyd edeyim. BMT-nin, qayıdacağım sualınıza yerli təşkilatlarla bağlı. BMT-nin, bilirsiniz ki, dayanıqlı inkişaf məqsədləri var. Onun 17 məqsədindən 11-cisi ilə birbaşa olaraq şəhər, urbanizasiya, ekoloji durumun yaxşılaşdırılması, nəqliyyatın yaxşılaşdırılmasına aiddir. Bu istiqamətdə bizim maarifləndirici məqalələrimiz və saytımızda məlumatlar getdi. Birbaşa olaraq ona istiqamətləndik. Çünki bilirsiniz ki, Azərbaycan hökuməti BMT ilə birgə əməkdaşlıq çərçivəsində həmən bu öhdəlikləri üzərinə götürübdür. Biz də Bakı Nəqliyyat Agentliyi olaraq dövlətin bu öhdəliklərinə tövbə vermək üçün həmən bu 11-ci məqsəd üzərindən həm də beynəlxalq təcrübəni araşdırıb bu layihələri tətbiq eləmək istəyirik ki, nəticədə bu ekoloji duruma, ümumiyyətlə, ictimai nəqliyyatın yaxşılaşdırılmasına, şəhər urbanizasiyasının yaxşılaşdırılmasına bir agentlik olaraq öz tövbəmizi verək. Bu istiqamətdə çalışırıq. Qaldı ki, yerli qurumlarla əməkdaşlıq. Elə bayaq qeyd elədim, Ekoloji və Təbii Sərvətlər Nazirliyi ilə biz artıq başladıq keçən ildən etibarən velo yürüyüşü etməyə. Bu ildə nəzərdə tuturuq ki, silsiləli bir tədbirlər həyata keçirək, ekoloji mühiti paytaxtımızda yaxşılaşdırmaq üçün. Sözsüz ki, elə birincisi olacaqdır bu atmosferi daha az çirkləndirən nəqliyyat vasitələri, velosiped yürüşünü təkrar edə bilərik. Xüsusən könüllərimiz çox aktivdir, yenə deyirəm. Onları yürüşlərə dəvət etmək istəyirik. Və digər onlar adından digər gənclərə sadəcə bu challenge şəklində yəni ötürülsün, istifadə etsin, amma təhlükəsiz şəkildə istifadə etsinlər. Yəni hazırda biraz təhlükəlidir, yola çıxırlar velosipedlər, yəni avtomobillər də idarə olunur. Hazırda bu məqamlara yəni diqqət yetirilməlidir. Xüsusən biz yerli əməkdaşlıq çərçivəsində IDEA kampaniya, yəni IDEA İctimai Birliyi ilə bir yerdə biz ağac əkmə kampaniyaları etdik. Ümumiyyətlə, klinaplar təşkil olundu. Keçən il hazır ki, məqamda da elə əsl vaxtıdır, sadəcə pandemiya vaxtıdır. Ona görə təxirə salınıbdır. Amma keçən il mənim yadımdadır ki, biz müraciətlər olunurdu bizə digər dövlət qurumlarından. Biz avtomobillə, daha doğrusu avtobuslarla, Niyaplanla, Karsanlarla, digər avtobuslarla biz könüllülərin kütləvi şəkildə keçən il ərzində bu dəniz kənarı ərazilərin təmizlənməsi prosesinə aparılması və gətirilməsi işində Bakı Nəqliyyat Agentliyi Heydər Əliyev Fondu ilə, İdeya İctimai Birliyi ilə, Ekologiya Təbii Sərvətlər Nazirliyi ilə və s. Qurumlarla biz əməkdaşlıq etdik və avtobusları verdik. Və bu il üçün də nəzərdə tutmuşduq əslində. Yenə dediyim kimi, bizim pandemiya planlarımız biraz ləng etdi. Amma yenə də prioritet olaraq biz bunları qarşıya məqsəd qoymuşuq. Yəni, biz də aktiv şəkildə tövbə vermək istəyirik. Həmən o təmizləmə aksiyalarında, ümumiyyətlə, bu prosesdə daha çox gənclərin, könüllərin qoşulması prosesini sürətləndirmək istəyirik. Bax belə, dostlar, təşəkkür edirik Nahid bəyə. Bütün demək olar ki, suallarımıza ətraflı şəkildə cavab verdi. Nahid bəy, sizə də təşəkkür edirik dəvətimizi qəbul edib gəldiyiniz üçün. Mən təşəkkür edirəm həm sizə, həm də bizim dinləyicilərimiz üçün. Ümid edirəm, maraqlı vaxt keçirə bilərik. Əlbəttə ki, həqiqətən də çox maraqlı oldu. Çox eyni zamanda informativ məlumatları da biz dinləyicilərin diqqətinə çatdırdıq. Bax belə, dostlar, daha bir həftənin cümə günü, daha bir həftənin cümə günündə yayımlanan dayanacaq bitdi. İnşallah növbəti həftə yenidən eşidilmək ümidi ilə özünüzdən müğayət olun.